Salam, bizim bugünkü mövzumuz informasiyanın qorunmasının kriptografik üsullarıdır. Əvvəlcə mövzunun planına nəzər yetirək. Mövzunun planında ilk öncə kriptografiyanın məqsədi, daha sonra kriptografik sistemlər və onlara qoyulan tələblər, ilkin şifirləmə alqoritmləri, burada əsasən biz Sezar və Affin şifirlərindən bəhs edəcəyik və kriptoanaliz üsullarından danışacağıq. İlk öncə kriptografiya sözünün mənasını izah etmək istərdim. Kriptografiya sözü Yunan dilində kriptos, məxfi, grafos yazı sözlərinin birləşməsindən alınmışdır. Bu terminin mənası kriptografiyanın əsas təyinatını ifadə edir və vacib məlumatı mühafizə etmək və ya məxfi saxlamaq mənasına gəlir. Məxfi məlumatların ötürməsi zamanı informasiyanın mühafizəsi metodlarının və vasitələrinin tarixi inkişaf prosesində belə mühafizənin 3 əsas aspekti göstərilmişdir. İlk öncə informasiyanın maddi daşıyıcısının burada fiziki kanallar, naqil rabitə xətli, radio kanal, vibroakustik kanallar və s. kimi informasiya daşıyıcılarının düşməndən fiziki mühafizəsi nəzərdə tutulur. Eyni vaxtda məlumatların ələ keçirilməsini çətinləşdirən üsullar da meydana çıxır deyə bilərik. Burada başlıca rolu ələ keçirilməsi çətin olan rabitə kanalının seçilməsi oynayır. Yəni, hansısa bir rabitə kanalına istifadə ediriksə, bu rabitə kanalının ciddi qorunan kanal olmasına diqqət yetirməyimiz fiziki mühafizə üsulları həyata keçirir. İnformasiyanın fiziki mühafizəsi zamanı vacib məsələ məxfi informasiyanın sızması faktının vaxtında aşkarlanmasıdır. İkinci üsul ən etibarlı və bizim günlərdə ən geniş yayılmış üsul kriptografiya üsuludur. Burada sadalanan metodlardan fərqli olaraq kriptografiya ötürülən məlumatları gizlətmir. Onları düşmənin anlaması qeyri-mümkün olan şəklə çevirir. Və bu halda ələ keçirmiş məlumatda düşmənin işarələrinin xaotik yığınını görür ki, bu da onun mühafizəsini həyata keçirir. Yəni, düşmən ələ keçirdiyi informasiya sadəcə hərflər yığını olur, heç bir məna kəsb etmir, heç bir informasiya vermir. Qeyd etmək lazımdır. Cındır ki, kriptografik üsullar dünyada ən geniş istifadə olunan informasiya təhlükəsizliyi üsullarından biri hesab edilir. Növbəti üsul steganografik üsuldur. Bu üsulda məxfi məlumatların ötürülməsi faktı gizlədilir. İnformasiyanın steganografik mühafizəsi metodları spektri olduqca geniş mövzudur və burada fantaziya qeyri-məhduddur və bizim növbəti dərsimiz də elə steganografiya haqqında olacaq və orada biz geniş steganografiya haqqında məlumat verəcəyik. Gərək kriptografiyaya qeyd etmək lazımdır ki, qeyd edim ki, informasiyanın ən səmərəli mühafizəsi bu göstərilmiş 3 üsulun kompleks şəkildə istifadəsi zamanı həyata keçirir və bunu dəfələrlə sınaqdan çıxmış təhlükəsizlik aspektlərində rast gəlmək olar. Ki, bu 3 üsul kompleks şəkildə istifadə olunduqda maksimum təhlükəsizliyi təmin edir deyə bilərik. Məlumat gizlətməkdən başqa ötürülən informasiyanın mühafizəsinin başqa problemləri də mövcuddur. İndi bu problemlər haqqında bu problemləri də kriptologiya elmi həll eləyir deyə bilərik. Misal üçün, informasiya təhlükəsizliyinin 3 əsas amili konfidensiallığın təmin olunması, tamlığın təmin olunması, autentifikasiyanın təmin olunması deyə bilərik ki, bu da kriptografiya bu problemlərin həllini özündə birləşdirir. Misal üçün, informasiyaya icazəsiz hüququ olmayan şəxslərin informasiyanın məzmunu ilə tanış olmasının qarşısını alır. Şifirləyərək bu konfidensiallığı təmin edir. Tamlığının təmin olunması bu şəkildə olur ki, informasiyanın icazəsiz dəyişdirilməsinin qeyri-mümkünlüyünə zəmanət verir, tamlığa zəmanət verir və autentifikasiya isə onu kriptografiya elmində heç funksiyalarına istifadə olunur ki, bu da məlumatın həqiqiliyini, həqiqətən də kimə məxsus olduğunu əks etdirir. Kriptologiya, bayaq da qeyd etdiyimiz kimi Yunan sözündən götürülmüşdür, kripto gizli, grafiya yazı mənasını verir. Kriptologiyaya elm kimi baxsaq, bu elm özündə əsas iki predmeti birləşdirir. Birinci predmet şifirlərin hazırlanması üçün istifadə olunan alqoritmlərin seçilməsi, bu alqoritmlərə uyğun açarların təyin olunması və s. kriptografiyada istifadə olunur.
İkinci əsas predmet kripto analiz. Yaradılan bu şifirlərin nə dərəcədə etibarlı olmasını yoxlayır. Eyni zamanda şifirlərin açılmasını, yəni deşifrə olunması kripto analizə aid edilir. Və bundan başqa, hər hansısa bir kripto analitik şifirləmə açarlarından xəbərsiz olduğu təqdirdə kripto analiz üsullarından istifadə edərək şifirlərin açılmasını həyata keçirə bilər. Lakin onu da qeyd edək ki, açarlar məlum olmadıqda bəzən kripto analiz üsulları da kifayətsiz qalır ki, şifirlər deşifrə olunsun. Gələk şifirləmə və deşifirləmə. Əvvəlcə nəzərinizə buradakı terminləri çatdırmaq istəyirəm. Hansı ki, bir çox ədəbiyyatlarda rast gəlinə biləcək bir terminlərdir kriptografiya ilə bağlı. Misal üçün, gələk bir plain text-dən başlayaq. Plain text bizim əlimizdə olan ilkin şifirlənməmiş açıq mətindir. Biz plain text-i şifirləyərək cipher text əldə edirik ki, buna şifirlənmiş mətin deyilir və ədəbiyyatlarda cipher text olaraq bilinir. Şifirləmək üçün açardan biz dedik ki, istifadə edirik. Açarlar da ingiliscədə yenə key olaraq bilinir. Şifirləmə əməliyyatı encryption olaraq bilinir. Və şifirlərin açılması əməliyyatı decryption olaraq bilinir. Bu sözlərin hər birinin baş hərfi bizim növbəti sxemimizdə əks olunmuşdur. Baxaq sxemimizə. Deməli, bu sxemdə ilkin olaraq bizim əlimizdə plain text var, yəni açıq mətnimiz. Açıq mətin key vasitəsilə encryption prosesi olunduqdan sonra əldə olan encryption text açıq kanal vasitəsilə qarşı tərəfə ötürülür. Bu zaman açarın ötürülməsi üçün biz mühafizə edilən kanal tapmalıyıq və həmin kanal vasitəsilə açarı qarşı tərəfə ötürməliyik ki, qarşı tərəfdə həmin açar vasitəsilə məlumatı deşifrə eləyə bilsin. Açıq kanal vasitəsilə biz encryption olmuş mətni ötürdüyümüz zaman kriptoanalitik burada rəqib və yaxud da ki, bədniyyətli şəxs olaraq bilinir. Kriptoanalitik açıq kanala müdaxilə eləyərək hansısa şifirlənmiş məlumatı əldə edə bilər. Lakin açar olmadığı üçün o kifayət qədər çətin və uzun hesablamalar apararaq onu deşifrə etməyə çalışacaqdır. Açar olmadığı üçün bu heç də asan olmur. Lakin bizim informasiyanı ötürdüyümüz şəxs əldə etdiyi açar vasitəsilə decryption prosesini həyata keçirir və yenidən plain texti əldə edir. İndi burada açarın rolundan danışaq. Ümumiyyətlə, hansısa bir şifirləmə prosesini aparılacağı zaman biz ilk öncə şifirləmə alqoritmini müəyyən etməliyik. Buna kriptografik alqoritmlər də deyə bilərik və kriptografik alqoritmə uyğun olaraq şifirləmə açarı müəyyən etməliyik. Hər alqoritmdə açarların müəyyən olunması müxtəlif qaydalara əsasən müəyyən edilir. Misal üçün, Sezar şifirləməsində nəzər yetirək. Sezar şifirləməsi Yuli Sezarın adı ilə bağlıdır. Ümumiyyətlə, dünyada ilk kripto sistemlərin banisi də Yuli Sezardır deyə bilərik. Onun indi bizim istifadə edəcəyimiz Sezar şifri də məhz onun adını daşıyır. Və o öz yazışmalarında həmin şifirləmələrdən istifadə etmişdir. Şifirləmənin prinsipi bu şəkildə təqdim eləyə bilərik ki, Yuli Sezar əlifbasına əsasən hər bir hərif özündən sağda, 3-cü mövqeydə duran hərflə əvəz olunur. Misal üçün A hərfi D hərfi ilə, B hərfi Y hərfi ilə, C hərfi F hərfi ilə. Təbii ki, burada açar böyük rol oynayır. Əgər açar 2 olaraq 2 olaraq seçilmiş olsaydı, bu zaman A hərfi özündən sağda 2-ci mövqeydə duran hərflə əvəz olunardı. Bu zaman A-nın qarşılığı C hərfi olacaqdı. Lakin standart Sezar kripto sistemlərində açar 3 götürülür. Amma bunu şifirləmə zamanı hər bir şəxs dəyişdirə bilər. Yəni, 3 yox, başqa hərflər də götürə bilər. Misal üçün, burada açar 5 olaraq götürülmüşdür. İlkin mesajımız baba hərfidir. Baba sözüdür. Baba sözünü biz şifirləmək istəyirik 5 açarına görə. Bu zaman B hərfi özündən sağda 5-ci mövqeydə duran hərflə əvəz olunur. Buradan gördüyünüz kimi saymağa başlasaq 1, 2, 3, 4, 5. B hərfinin qarşılığı C hərfi oldu.
Və eyni zamanda A hərfi özündən 5-ci mövqe, özündən sağda 5-ci mövqeydə duran hərflə əvəz olunduğuna görə F hərfi olaraq bilinir. Deşifrləmə zamanı eyni proses əks olaraq yerinə yetirilir. Yəni bayaq biz şifrləmə üçün hər bir hərfin özündən sağdakı duran 5-ci özündən sağda 5-ci mövqeydə duran hərflə əvəz edirdiksə, deşifrləmə üçün hər bir hərfdən özündən solda duran 5-ci mövqeydəki hərflə əvəz eləyəcəyik. Gəlin deşifrləməyə baxaq. Deşifrləmə prosesinə nəzər yetirək. Bu zaman necə olacaq? C hərfi özündən 5-ci solda 5-ci mövqeydə duran hərflə əvəz etsək B, F hərfi A və B A olaraq ilkin mətnimizi əldə etmiş olarıq. Gəlin burada dəyişdirək açarı eləyək misal üçün 2 və 2 etdiyimiz təqdirdə bizim şifir mətnimiz necə alınacaq? Ona nəzər yetirək. B hərfi özündən sağda duran İkinci mövqeydə hərflə əvəz olunacaq. 1, 2. Bu zaman B-nin qarşılığı D hərfi olacaq. A-nın qarşılığı S, D, S olaraq bilinəcəkdir. Onda deşifrləmənin nəticəsi yenə sola doğru saymağa başlasaq. D-dən ikinci mövqeydə duran hərf təbii ki, B, A olaraq əldə olunacaqdır. Ümidvaram ki, Sezar şifri hər kəs üçün aydındır. Sezar şifri ilk şifirləmə sistemlərinə aid olub, ən asan şifirləmə hesab edilir. İndi isə keçək Sezar Affin şifirləməsinə nəzər yetirək. Affin şifirləməsi Sezar şifirləməsinə nisbətən daha mürəkkəb hesablamalar tələb edən şifirləmə hesab olunur. Və burada toplama, vurma, çıxma və bölmə əməliyyatlarından istifadə edərək şifirləmə həyata keçirilir. Affin şifirləməsi zamanı istifadə olunacaq açarlar sadəcə bir açar yox, açarlar cütündən istifadə olunur. Və açarlar cütü seçilən zaman əsas vacib şərt ondan ibarətdir ki, A və B açar olaraq hesab etsək, bu ədədlərin qiymətləri qarşılıqlı sadə ədədlər olmalıdır və yaxud da sadə rəqəmlər olmalıdırlar. Verilmiş düstura nəzər yetirək. Burada Y hərfi encryption sözünün baş hərfini əks etdirir. Encryption prosesini göstərdiyi üçün Y hərfindən istifadə olunur. K hərfi isə açarı əks etdirir. Encryption key. Burada X şifirləyəcəyimiz mətnin ilkin hərfi götürülür. Misal üçün, baba hərfini biz bayaq şifirləyirdik. Baba hərfinin əlifbada durduğu mövqey 1. Sıfırdan başlayıb saydıqda 1 olur. Bura o zaman X-in yerinə 1 yazılır. A və B hərfləri qarşılıqlı sadə olan hərflər ola bilər. Belə olan təqdirdə A hərfinin ala biləcəyi, təbii ki 0-26 arasında A hərfinin ala biləcəyi deməli qiymətlər 12, B hərfinin 0-26 aralığında qiymətlər ala bilərlər. Gətiririk, burada A-ya verdiyimiz qiyməti yerinə qoyuruq və B-yə verdiyimiz qiyməti yerinə qoyuruq və bu hərflərin cəmini hesabladıqdan sonra 26-ya görə modu hesablanır. Burada 26-ya görə modu hesablanmasının səbəbi ondan ibarətdir ki, əlifbadakı hərflərin sayı 26-ya bərabərdir. Latın əlifbasından söhbət gedir. Sıfırdan başlayıb saydıqda 26-ya qədər hərflər əldə olunduğuna görə burada hər bir hesablamanın nəticəsi 26-ya görə modu alınır. Misal üçün, hesablamamızda nəticə olaraq 42 alınmışdırsa, əlifbada 42-ci mövqeydə duran hərf olmadığına görə biz həmin hərfi tapmaq üçün 26-ya görə mod hesablamalıyıq və bunun nəticəsində biz 0-26 aralığında rəqəm və yaxud ədəd əldə etmiş oluruq ki, bu da bizə əlifbada həmin mövqeydə duran hərfi verir. Deşifrləmə prosesinə nəzər salaq. Burada D, decryption sözünün baş hərfi olaraq bilinir və deşifrləməni həyata keçirir. K yenə açarı əks etdirir. Y isə şifirlənmiş mətnin hərfinin əlifbada durduğu mövqeydəki nömrəsini əks etdirir. A üstü -1 açarın əbabının hesablanması və
açarı əks etdirir. Burada əbob hesablanmışıq hətta 1 olunmuşdur. Yəni A-nın 26-ya görə əbobu 1-ə bərabər olmalıdır şərti ödənilmək şərti ilə yerinə qoyulur və hesablama aparılır. Yenə 26-ya görə modu hesablanır. Affin şifirləməsinin daha aydın olması üçün nümunəyə nəzər yetirək. Burada bizim ilkin mətnimiz, yəni plain textimiz kurs olaraq verilmişdir və açar 7-3. Gördüyünüz kimi burada açar qarşılıqlı sadə ədəddir. A 7-yə, B isə 3-ə bərabərdir. Biz cipher texti, yəni şifir mətnini müəyyən etməliyik. Şifir mətnini bayaq göstərdiyimiz düstura əsasən hesablayacağıq. Buradakı düstura, birinci düstura əsasən hesablamanı aparacağıq. Gəlin hesablamaya nəzər yetirək. Burada kurs sözünün şifirləməsini həyata keçiririk. K hərfinin əlifbada durduğu mövqeyi 10-dur. Yəni sıra nömrəsi 10-a bərabərdir. Bu zaman x-in yerinə 10-u qoyuruq. A-nın qiyməti 7 olduğuna görə 7-yə vururuq. B-nin qiyməti 3 olduğuna görə 3 ilə cəmləyirik və əlifbadakı hərflərin sayı 26-ya bərabər olduğu üçün onun 26-ya modunu hesablayırıq. Əldə etdiyimiz nəticə 21-dir. 21 V hərfinin durduğu mövqeyə uyğun gəlir. Deməli, K hərfinin affin şifirləməsi zamanı şifir mətni V hərfi olacaqdır. Eyni qayda ilə digər hərflərin də şifirləməsini aparırıq. 7-ni vururuq. U hərfinin durduğu mövqe 20 olduğuna görə 20-yə və üzərinə 3 gəlirik və onun da mod 26-sını hesablayıb 13 əldə edirik. Nəticədə əldə etdiyimiz cipher text V, N, S, Z olaraq bilinir. İndi deşifirləməyə nəzər yetirək. Deşifirləmək üçün biz 7 üstü mənfi 1-i hesablamalıyıq. Z 26 ulduz qrupunda hesablamalıyıq. Aydındır ki, 7 üstü mənfi 1-in modu mod 26-sa 15-ə bərabərdir. Yəni bunu hesablasanız siz də görərsiniz ki, 15-ə bərabər olur. Və deşifirləmə funksiyasında bu 15-i yerinə qoyuruq və hesablamanı davam etdiririk. V hərfinin əlifbadakı sıra nömrəsi 21-dir. Buna əsasən Y-in yerinə 21 qoyuruq. A hərfinin B hərfimiz 3-ə bərabər idi. 3-ü qoyuruq. 21-dən 3-ü çıxırıq və 15-ə vururuq və onun mod 26-sını hesablayırıq və biz 10 əldə edirik. 10 K hərfinə uyğun gəlir. Və deşifirləmə prosesi bu şəkildə davam edir. Biz yenidən kurs plain textini əldə etmiş oluruq. İndi keçək bu üsulun deşifirləməsini həyata keçirdik. Kripto analizinə baxaq. Biz affin şifirləməsini yoxladığımıza görə onun ilə kripto analizi üzərində qurdum mən işi. Və kripto analizdə affin şifirləməsinin kripto analizidir. Tutaq ki, biz kripto analitik olaraq hansısa bir rabitə kanalının əldə etdiyimiz informasiya burada qırmızı ilə göstərilmiş informasiyadır. Və bu sadəcə hərflərin xaotik yığınıdır. Və biz bu yığından hansısa bir informasiya əldə etməliyik. Affin şifirləməsinin kripto analizi zamanı hərflər içərisində hər bir hərfin rast gəlmə tezliyinə uyğun olaraq tezlik analizi cədvəli qurmalıyıq. Bu cədvəl, baxın, burada təqdim olunmuşdur. Bunun üçün cədvəldə latın əlifbasının hər bir hərfi qeyd olunur. 26 hərfin hər biri A-dan Z-ə qədər hər biri qeyd olunur. Daha sonra hər bir hərfin əldə etdiyimiz mətndə neçə dəfə istifadə olunması qarşısına yazılır. Misal üçün, A hərfi burada 2 dəfə istifadə olunub, B hərfi ümumiyyətlə istifadə edilməyib, S hərfi ümumiyyətlə istifadə olunmayıb, B hərfi 1 dəfə istifadə olunub, D hərfi 6 dəfə və s. bu şəkildə göstərilmişdir. Cədvələ nəzər yetirsək görərik ki, burada ən çox istifadə olunan hərf R hərfi 8 dəfədir, D hərfi 6 dəfədir, F hərfi və başqa H hərfi, K hərfi 5 dəfə istifadə olunmuşdur, V hərfi 4 dəfə istifadə olunmuşdur, F hərfi 4 dəfə istifadə olunmuşdur. Burada ən çox hansı hərfə rast gəlinirsə, o hərflərdən başlayırıq hesablamanı aparmağa. Misal üçün, R hərfi 8 dəfə rast gəlinib.
Buna əsasən əlifbada R hərfinin durduğu mövqeyə baxırıq. R hərfi 17-ci mövqeydə durur. Fərz edək ki, R hərfi şifirləmə nəticəsində alınmış hərfdir. R hərfinin qarşılığını Y hərfi olaraq götürək. Bu bir sadəcə olaraq fərziyyədir və nəzərə alaq ki, ingilis dilində ən çox istifadə olunan hərflər Y və T hərfləridir. Buna uyğun olaraq R hərfinin qarşılığını Y hərfi olaraq götürürük və R hərfinin əlifbada durduğu mövqeyi 17, Y hərfinin əlifbada durduğu mövqeyi isə 4-dür. Buna əsasən biz hər bir rəqəmlərlə ifadə, ədədlə ifadə edirik və 4-17 olaraq götürürük. D-nin mövqeyi 3, T-nin mövqeyi isə 19 olduğuna görə 19 və 3 qoyuruq. Və bunun nəticəsində biz bu tənliyi əldə etmiş oluruq. Aşağıdakı bu tənliyi, xətti tənliyi əldə etmiş oluruq. Xətti tənliyin hesablaması nəticəsində biz A və B-nin qiymətini tapa bilərik. Və hesablama nəticəsində A və B-nin qiyməti 6 və 9 olmuşdur. Lakin, biz affin şifirləməsindən bəhs edərkən qeyd etmişdik ki, açarlar cütü qarşılıqlı sadə ədədlər olmalıdır. Amma burada 6 və 9-un qarşılıqlı sadə olmadığını görürük. Əgər bu ədədlər qarşılıqlı sadə ədədlər deyilsə, deməli, bizim fərziyyəmiz düzgün deyil. Onda bu D şifirləmənin də düzgün olmayacağı mənasına gəlir. Biz növbəti fərziyyəyə baxırıq. R-i Y kimi, H-ı T kimi qəbul edirik. Yenə bayaqki düsturda yerinə qoyub hesabladıqda, misal üçün R hərfi 17, burada H hərfinin mövqeyinə baxırıq, 7 qiymətlərini gətirib düsturda yerinə qoyuruq və düsturda yerinə qoyub hesablayırıq. Hesablama nəticəsində biz A-nın qiymətini 3, B-nin qiymətini 5 əldə edirik. Deməli, bizim açarlar cütümüz 3 və 5 olaraq bilinir. 3 və 5 qarşılıqlı sadə ədəddir. Onda bizim əldə etdiyimiz açar düzgün açar hesab oluna bilər. Lakin bu, yenə də bizim düzgün mətn alacağımız mənasına gəlmir. Əgər biz açarları düsturda yerinə qoyub hesablama apardıqdan sonra əldə etdiyimiz mətn hər hansısa bir məna kəsb edirsə, deməli bizim nəticəmiz doğrudur. Əgər heç bir məna kəsb etmirsə, deməli bizim əldə etdiyimiz nəticələr də səhvdir. Yəni açarlar səhvdir. Və biz nəticədə burada gördüyünüz mətni əldə etdik ki, bu da məna kəsb edir. Və deməli bizim açarlar cütümüz doğrudur. Bu, sadəcə olaraq affin şifirləməsinin kripto analizi idi. Nəzərinizə çatdırmaq istəyirəm ki, affin şifri, Sezar şifri və bir çox buna oxşar şifirləmələr ilkin qədim şifirləmələr hesab olunur və onların kripto analizi, deşifirləməsi müasir dövrə görə asan hesab edilir. Müasir dövrdə daha mürəkkəb hesablamalar, daha mürəkkəb alqoritmlərdən istifadə olunur. Misal üçün, kriptografik şifirləmələr iki hissələrə bölünür, simetrik və asimetrik şifirləmələr olaraq. Bizim bəhs etdiyimiz şifirləmələr sistemi simetrik şifirləmələr sisteminə aid idi. Simetrik şifirləmələr sistemində açar yeganə açar olur, gizli açar. O açıq mətni şifirləyir və şifir mətnini açmaq üçün yenidən həmin gizli açardan istifadə etmək tələb olunur və həmin buna görə də biz gizli açarı qarşı tərəfə ötürməliyik ki, o deşifrəni eləyə bilsin. Bu, simetrik üsulun çatışmayan cəhətidir. Çünki biz açarı göndəririksə, məcburuq ki, qorunan, mühafizə olunan kanaldan istifadə edək və bunun tapılması və yaxud da ki, qorunan kanalın təmin olması kifayət qədər xərc və vaxt tələb edir. Bu da ona görə mənfi cəhəti hesab olunur. Burada göstərilən asimetrik şifirləmə sistemləri simetrik şifirləmə sisteminin bu çatışmazlığını aradan qaldırmasına kömək edir. Belə ki, açıq mətn şifirləmək üçün açıq açardan istifadə olunur. Əldə olunan şifir mətnin deşifirləməsi üçün isə gizli açardan istifadə olunur. Mətn açıq açar vasitəsilə şifirləndikdən sonra şifir mətn, əldə olunmuş şifir mətn açıq kanal vasitəsilə qarşı tərəfə ötürülür. Qarşı tərəf
özündə artıq mövcud olan gizli açar vasitəsilə deşifrləməni həyata keçirir və açıq mətni əldə edir. Biz burada açarı göndərmək məcburiyyətində qalmadığımıza görə kifayət qədər az xərc və vaxt itirmiş oluruq. Diqqətinizə görə minnətdaram.